2013-cü ildə Bangladeşdə 8 mərtəbəli binanın uçması nəticəsində dağıntılar altında mindən çox insan həyatını itirdi. Bu faciəyə Berlin sakinlərinin diqqətini çəkmək istəyən bir qrup insan sosial test həyata keçiriblər. Əvvəlcə küçənin mərkəzinə qoyulan elektron aparatın üzərində 2 avroya köynək elanı vuraraq insanların diqqətini çəkiblər. Lakin köynək almaq istəyən şəhər sakinləri sürprizlə qarşılaşıblar. Ekranda bir anda saati 13 sent olmaqla günün 16 saatini işləyən yeniyetmələrin çətin iş şəraitləri canlanıb. Daha sonra monitorda hələ də bu məhsulu almaq istəyirsinizmi, yoxsa ianə verirsiniz sualı görünüb. Duyğulanan şəhər sakinlərinin əksəriyyəti məkandan əliboş uzaqlaşıblar. Sosial test qısa müddətdə milyonlarla baxış sayı qazanıb.